Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkətinin nümayəndə heyəti Bakıya səfər ediblər. Nümayəndə heyətinə şirkətin baş icraçı direktoru Məhəmməd Cəmil Əli Ramahi rəhbərliyə edirdi. Səfər çərçivəsində Mastar şirkətinin nümayəndə heyəti ilə Energetika Nazirliyinin nümayəndə heyəti arasında görüş keçirildi. Bərpa olunan enerji mənbələrinin... Görüşdə çıxış edən Energetika Naziri Pərviz Şahbazov, xarici investisiya əsaslı bu layihəni qlobal çağırışlara, ölkə iqtisadiyyatının dayanıqlı və şaxələndirilmiş inkişafı, eləcə də energetika sektorunda aparılan islahatların məqsədlərinə cavab verməsi aspektində qiymətləndirdi. Təxminən 200 milyon dollarlıq bir layihə Azərbaycan iqtisadiyyatına sözsüz ki, böyük töhfə verəcək. Bizim hesablamalarımıza görə təkcə bu layihə ildə 110 milyon kubmetr təbii qaza qənaət edəcək və eyni zamanda ətraf mühitin də mühafizəsinə öz töhfəsini verəcək. 200 min ton CO2 emisiyaların, tullantıların qarşısını əlbəttə ki, bu layihə hesabına biz ala biləcəyik ki, bu da eyni zamanda ətraf mühitin həm ölkəmizdə, həm regionda, həm də bütün dünyada mühafizə edilməsinə böyük bir töhfə olacaq. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Zayev çıxış edərək, öz enerji təhlükəsizliyini təmin etməklə bərabər elektrik enerjisinin ixracatçısına çevrilən Azərbaycanın enerji istehsalını bərpa olunan enerji mənbələri vasitəsilə şaxələndirmə kursunda külək və günəş enerjisi üzrə pilot layihələrin mühüm əhəmiyyət daşıdığını bildirdi. Bildiyiniz kimi Mazdar şirkəti tərəfindən inşa ediləcək 230 megavat elektrik stansiyası Ələt qəsəbəsinin yaxınlığında yerləşən 60-cı sahə adlandırılan ərazidə yerləşdirəcək və Cənub yarım stansiyasından qoşulmaqla enerji sisteminin inteqrasiya olunacaqdır. Mastar şirkətinin baş icraçı direktoru Məhəmməd Cəmil Əli Ramahi isə Azərbaycanın bərpa olunan enerji sahəsində qəti addımlarla irəlilədiyini və belə layihələrlə dünyada iqlim dəyişikliyinə qarşı mübarizəyə töhfə verdiyini vurğulayaraq, Mastarın bütün tərəflərə faydalı olacaq bu layihəyə tam dəstəyini ifadə etdi. Azərbaycan üçün böyük bir hadisədir, eləcə də region üçün də olduqca böyük bir mühüm bir hadisədir. Bərpa olunan enerji mənbələri ilə bağlı layihələrin həyata keçirilməsi sadəcə və ölkənin enerji təhlükəsizliyinin və şaxələndirilməsinin başqa diversifikasiyasını deyil, bu enerji qarşılığı olmaqla yanaşı, bu kimi layihələr iqlim dəyişikliyinin mənfi təsirlərini yumşaldılması vaxtdan qalma istiqamətinə mühüm bir töhfədir və məhz bu səbəbdən də bu bizim üçün də Mastar üçün də Azərbaycanda ilk dəfə xarici birbaşa sərmayə olaraq ilk günəş elektrik stansiyasının inkişafı məhz özəl dövlət əməkdaşlıq çərçivəsində həyata keçirilən ilk layihədir. Azərbaycan and the UAE. Tədbirdə Birləşmiş Ərəb Əmirliklərinin Sənaye və Yüksək Texnologiyalar Naziri, Mastar şirkətinin idarə heyətinin sədri Sultan Əhməd Əl-Cabirin və Enerji və İnfrastruktur Naziri Suheyi Məhəmməd Əl-Məzruinin video müraciətləri təqdim edildi. Daha sonra Energetika Nazirliyi və Azərenerji Açıq Səhmdar Cəmiyyəti ilə Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti arasında 230 megavat gücündə günəş elektrik stansiyası layihəsi üzrə müqavilələr imzalandı. Tədbirin sonunda Energetika Naziri Pərviz Şahbazov və Mastar şirkətinin baş icraçı direktoru Məhəmməd Cəmil Əli Ramahi jurnalistlərin suallarını cavablandırdılar. Energetika Nazirliyi artıq bərpa olunan enerji mənbələrinin Azərbaycanda inkişafı ilə bağlı qanun layihəsi işləyib, hazırlayıb və hökumətə artıq təqdim edib və bu yaxınlarda bu qanun layihəsinin Azərbaycanda qəbul edilməsi gözlənilir. Both our countries share a lot of in common. We share almost the same size in terms of geography. Hər iki ölkəmiz istər coğrafi ərazi və həmçinin əhalin sayı olaraq da çox oxşardır. Bu da bizim ölkəmizin ümumdə oxşar cəhətlərindən biridir. Və hər iki ölkədə Allah tərəfindən təbii sərvətlərlə zəngildir. Bu təbii qaz və nefti xüsusilə qeyd etmək lazımdır. Amma bunlar heç də son deyil. Həmçinin hər iki ölkənin də
günəş və külək enerji potensialını da bərpa olan enerji mənbələri kontekstindən qeyd etmək istərdik ki, məhz biz də gələcəkdə məhz bu sahələrə sərmayə qoymaqla da Azərbaycanın həmçinin iqtisadi gücünü daha da artırmaq istəyirdik. Qeyd edək ki, ölkəmizə səfəri çərçivəsində Mastar şirkətinin baş icraçı direktoru Məhəmməd Cəmil Əl-Ramahi Real TV-yə eksklüziv müsahibə verib.